Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Müğənnif Fədai Laçın sosial media hesabındakı paylaşımı ilə diqqət çəkib. Bir az xəbər verir ki, Fədai Instagram hesabında oğlu Əlhəmin də yer aldığı video paylaşıb. Əlhəmin mahnı ifa etməyini lentə aldıran sənətçi onun oxuya bilmədiyini qeyd edib. Onların görüntüləri izləyicilərdə gülüş doğurub.